Salam dəyərli izləyicilərimiz. Əsas yola 100 metr məsafədə olan bax bu 3 otaqlı evimiz çıxıb satışa. Kupçalı evdir. Alt üç qeydiyyata, qaz, su, işıq, mərkəz kanalizasiyası, 2 sotun içində 3 otaq, 100 kvadratlı evimiz çıxıb satışa. Bax görsən nə qəşəng səliqəli həyət. Orada əkin əkmək üçün yer də var. Evin dörd bir yanına fırlanma olub. Bax, daş kürsüdür, 7 daş kürsüdür, 7-8 daş kürsüdür. Bax görsən, buranın da ki, iki daş qazıblar ki, aşağı hündür olsun, rahat gəzməyiniz üçün. Hə, bunların hamısı sizin rahatçılığınız üçündür. Dəyərli izləyicilər, qiymət nə kim? Neçə oldu qiymət? 75. 75 min manatdır. Real alıcıya endirim olacaq. Bax, bu böyürdə də görürsünüz, evin arxasından keçmək olur. Üç otaqlı super ev deyil mi? Super. Keçək evin içinə. İstilik sistemi kombidir, dəyərli izləyicilərimiz. Kombi xəttləri hamısı çəkilir. Bax, çox gözəl evimizdir. Koridor da enlidir. Burada mətbəximiz yerləşir. Görürsünüz də. Aboylardakı sadə aboylardan istifadə olunub. Sadəlik yerdə gözəllikdir. Burada bizim qonaq otağımız. Qonaq otağımız da kifayət qədər genişdir, çox gözəl. TV xətti də var, kondisioner xətti hamısı çəkilir. Qapılardakı bir dənə qapını çək. Qapıdakı bahalı qapılardandır, ruçkası da bahalıdır. Yəni, yaxşı evdir. Bax, bura bir yataq otağımızdır. Uşaq yataq otağı. Ora bir yataq otağı. Bax, gördüyünüz kimi. Belə bir ev, yəni ki, qaçılmaz bir evdir, sizə deyim bir. Bu da ki, hamam otağı. Buyurun, baxın. Yəni ki, sanuzel. Ümumi sanuzeldir. Qiymət dediyim kimi 75 min manatdır. Əsas yolda 100 metr məsafədə yerləşir. O əsas yoldan da 508 nömrəli avtobus keçir. Bakı Sumqayıt, yəni işləyir. 20 yanvara gedir, 20 yanvarda gəlir sarayda dayanır. Səhifəni takib edin. İzlədiyiniz üçün sağ olun.